Vaxtını sev, dəyərli kanal izləyicilərimiz. Masazır kəsəbəsindən gözəl bir heyət təqdim edirəm sizlərə. Heyət evi gördüyünüz kimi tam təmirlidir. Üz görünüşdə təmirlidir, sənədlidir, ən əsası əsas prospekt yoluna da yaxın bir yerdə yerləşir. Döşəmə tamet daşlarından özlərinin, tamet daşının alt hissəsi tam betonlanıb, sonra üstünə tamet daş düzülüb. Tikiliş haqqında məlumat verim. Gördüyünüz kimi bu hissənin kürsüdür, kürsdən sonra mərtəbəsin bu hissəsi tam betondur, monolitdir və evin 1-ci mərtəbənin arası da monolit betondur. Ev tam cüt daşdan tikilib. Gördüyünüz kimi qabaq hissəsində ev 2 mərtəbədir. Evin birazdan yan tərəfindən göstərəcəm. Ev qanun 3 mərtəbədir. Yəni sənətdə də qeyd olunacaq. Yəni ev lazım olsa aşağısını kirayə vermək də mümkündür. Tam hər bir şeyi işlək vəziyyətdədir. Yəni cəryan xəttlidir pompa xəttlidir, kanalizasiya xəttlidir, su xəttlidir. Hamısı tam hazır, işlək vəziyyətdə quraşdırılıbdır. Evdə bir gündə olsun yaşayış olmuyub. Ev 5 otaqdır. Zirzəmi ilə bir yerdə 6 otaqdır. Çox keyfiyyətli inşa olunub. Ən əsası odur ki, kubiklən sona qədər istifadə olunub və betondan istifadə olunub. Karkas fundamentlənib, damı da keropes çəkirdir. Böyüb eyvanlanıb. Qiymət video görüntünün məlumat yerində var. Nəzər salıb baxa bilərsiz. Küçəsi asfaltdır. Heytin su xətti qoyulub bu hissədə. Kombi üçün yer qoyulub. Bu da kombinin qazı üçün çıxış qoyulub. Çox keyfiyyətli iş görülüb. Ən əsası keyfiyyətə önəm verilib. Evin çöl qapısı da çox gözəldir. Özünə məxsus dizaynlandır. Evin üzü də belə qabantik daşlarla landır. Və keçib həyətdən digər tərəfdən olan aşağıdan zirzəmsin istəyi göstərəcəm. Evin çölündəy hal-hazırda evin çərdiəndən də zirzəmiyə yolu var. Evin yanından zirzəmiyə yolu var. Yəni bu yol ümumi istifadə yoludur. Sənəddə bu yol var. Gördüyünüz kimi pəncərləri də var. Bizim bu hissədə zirzəmiy üçün ayrıca belə qapı da qoyulub. Və ilk öncə zirzəmiyə göstərim sizlərə. Zirzəmi tam təmirli. Zirzəmi də hətta mətbəx üçün yer də qoyulub. Zirzəmi deməzdim, bura mərtəbədir, çünki içinin hündürlüyü 3 metrdən çoxdur. O, bu hissələr kolondu, betondur. Döşəmə də betondur, istipoldu altı və üstü granit mərmərlə inşa olunub. Videonun əvvəlində qeyd etdiyim kimi tam keyfiyyətli iş görülüb, ən əsası. Yəni veriləcək pula dəyərli bir iş görülüb. Burada gələcək üçün bax bu hissədə qonaq otaq eləmək olar. Bu hissə lap yataq otağı da qoymoğlar. Burdan giriş qapısı olandan sonra bura mətbəx olsa, burada hamam otağı var. Buranı tam şəkildə kirayə vermək mümkündür və, və ya təkcə alıcı istəsə kirayə verməyə də bilər. Və burada da dö döşəməsi isti pol. Buranın hamam otağı var. Edin hər bir mərtəbəsində hamam otağı var, aksesuallara danışar əsasında. Və burada da bax gördüyünüz kimi mətbəx üçün yer qoyulub. Mətbəxin mebellərdən sonra quraşdırılan su cərayan xətləridir və kombi çıxış xətti verir. Kombinin də burada kolektor hissəsi var. Və bu ünvanla qalcaxam elə evin bu hissəsindən çöldən bir daha evinsin yuxarı mərtəbələr istərə təqdim edəcəm. Həyətini bir daha bu hissədən göstərim. Həyət genişdir və daxil olaq burdan evin içinə bəli də gediləmişdi. Bax, qapısı çöl qapısı, özünə məxsusdur. Dəhlizi genişdir. Tam şəkildə burada ikinci mərtəbəyə qalxan pilləkənin üstü mərmərdir, altı betondur. Görülən işə söz ola bilməz. Ürəyini istəyən mütəxəssisi götürüb gəlib bu evi yoxlatdıra bilərsiz. Yəni ev sahibi tam əminliklə bunu dediyi sözün üzərinə dayanır. Burada qoşa qapıdır tam şəkildə. Burada qonaq otağımız var. Qonaq otağımız tam təmirdir. Burada TVX Şəhətli bura verilib. 3 ədəd pəncərəsi var. Və qonaq otağın döşəməsi laminatdır, laminatın altında istifoldur. Tam şəkildə istifoldur. Və yuxarıda da gizli işıqları var. Və keçək birinci mərtəbədə digər hissələri göstərəm sizə. Bizim zəmbədə də hamam otağı var idi, göstərdim sizlərə. Burada da böyük bir hamam otağımız var. Hətta bura duş kabinə də qoymaq mümkündür. Burada bizdə birinci mərtəbəyə məxsus belə bir yataq otağımız var. Və belə bir yataq otağıdır. Gördünüz ki, evin bütün pəncərləri şıxlıdır. 23 hömdür küçəsi asfaltdır. Ətrafdakı tam yaşayışdır. Ya həndəndə orta məktəb də var, onu da vurğulayım və şəhərə gedən avtobuslarımız da var. Yəni şəhər avtobusundan metrosuna. Burada da böyük bir mətbəx hissəsidir. Burada da döşəmə stilpoldu. Və mətbəx təqiq genişdir. Mətbəxə yığılanda sonra bu hissə stol, stul falan hər şey qoymaq olar. Yəni ölçüsü kvadratm ilə demək olar ki, mətbəx arası 16-17 kvadratdır. Bəlkə də çox olar. Və keçirəm evin yuxarısında olan şəraiti sizlərə təqdim edəcəm. 2-ci mərtəbəyə tam şəkildə daxil olmuşuq. Ayrıca böyük bir foyesi var buranın. Təkcənin yuxarı növbə görünüşünü görürsüz. Burda bizdə balkona çıxışı var. Yəni eyvana çıxışı var. Ös həyətinə baxır. Tam gördüyünüz kimi keyfiyyətli iş görülüb. Və yuxarıda bizdə 3 ədəd yataq otağı var və sonuncu mərtəbədə özünə hamam otağı var. İstərsiz mən hamam otağını başlayım göstərəm. Və burdan bir şey də bu da maçıxış yerdə qoyulub. Burda böyük hamam otağıdır. Həcimlidir. Burada da duş kabinə qoymaq mümkündür. Və bizim bu hissədə də ikinci mə, sonuncu mərtəbənin ayrıcə belə bir yataq otağı var. Yuxarıda kombi xətləri divardadır. Döşəmə burada da laminatdır. İç qapılar da klassik ağ qapılardır. Və bizim burada da Belə bir digər böyük yataq otağımızdır. Evin divar kağızları çox maraqlıdır. Bilmirəm telefon bunu göstərə bilir yoxsa yox. Canlı tam fərqli bir effekt verir. İndi rənglər oyanır. Və keçirəm sizə evin sonuncu yataq otağını göstərəcəm. Qiymət video görüntünün məlumat yerindədir. Sizə masazır qəsəbəsində Gözəl bir gözəl möhtəşəm həyət ev təqdim elədib. Ən əsas odur sənətdir. Qiymətlə bağlı endirim evə baxdıqdan sonra mümkündür. Prospekt yolla evin arasını ümumi sahənin maksimumu olar 700-800 m2. Ətraf yaşayış yaxınlığında məktəb, avtobus var, avtoviza metrosuna gedən olmayan arxasında gözəl bir evdir. Alanı da satan Allah xeyrin versin. Sonra izlədiyiniz üçün təşəkkür edirəm.